Xəstəsinə qurban gedərkən gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalım öyünməsin zülmləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə ölümü kamına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətl günü mümkünə döndərdi çox namümkünü. Xalqın qəlbindəki qorxu mülkünü o gecə dağıdıb sökdü şəhidlər. Tarixi yaşadıb diləyimizdə bir yumurğa döndük o gecə biz də. Yıxıb köləliyi ürəyimizdə cəsarət mülkünü tikdi şəhidlər. Onlar susturulan, haqqı dindirən, qaraca torpağı qiymətləndirən, donan vicdanları qeyrətləndirən, axı el qeyrəti çəkdi şəhidlər. Bilirik bu bəla nə ilkdir nə son. Ölürkən uğrunda bu ana yurdun, quzu cildindəki o qoca qurdun, doğru düz cildini çəkdi şəhidlər. Dözdü hər zillətə, dözdü hər şeyə, dünyada mənim də haqqım var deyə. Kütləni xalq edən müqaviləyə qanıyla qolunu çəkdi şəhidlər. İnsan insan olur öz hünəri ilə, millət millət olur xeyri şəri ilə. Torpağın bağrına cəsədləri ilə azadlıq tumunu əkdi şəhidlər.